Euzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. Esselamu aleyküm ve rahmetullah. Değerli izleyicilerimiz, kanalımıza hoş gelmişsiniz. Kur'an-ı Kerim elifbasının bugün 17. dersindeyim. Bugünkü dersimiz iki hissedən ibarətdir. Məddi muttasil və məddi munfəsil. Məddi muttasil və məddi munfəsili nə demək olduğunu indi izah edəcəm. Sadəcə buradan sizə bir tanış bir söz var. Mədd sözü. Xatırlayaq, bizim məddi təbii dərslərimizdə əlif, yə, vav hərfləri kibar idi. Hərəkəsiz olanda özlərindən əvvəlki hərfi bir hərəkə uzadırdı. Məddi muttasil və məddi munfəsildə isə uzunluq miqdarı 4 hərəkəyə qədər qalxır. Yəni, bir hərəkə deyil, 4 hərəkə uzadacaq. Biraz daha uzun oxuyacaq. Bu mənanı verir. Məddi muttasildə və məddi munfəsildə ikisində də eyni işarə var. Görürsünüz dalğa işarəsini və bu şəkildə dalğa işarəsi var. Eyni işarədir. Sadəcə bir fərq var. Məddi muttasildə kiçik əlif formasında yazılır. Əlif məddi munfəsildə isə uzun bildiyimiz başda olan birinci əlif hərfinin formasında olur. Birinci keçək məddi muttasil dərsimizə. Məddi muttasil nə deməkdir? Birinci izah eləyək. Bitişik mədd deməkdir. Məddi muttasil. Bitişik mədd. İşarə gördüyünüz kimi 4 hərəkə uzatma işarəsi budur. Bütün Qur'an-ı Kerimlərdə bu formadadır. Və əlif hərfi isə burada qısa əlif, yəni həmzə formasında yazılır. Qaydamızı oxuyaq. Məddi muttasil bitişik mədd deməkdir. Məddi təbii, yəni öyrəndiyimiz məddi təbii hərfləri ki vardır. Əlif, yə, vav hərfləri, yəni uzatma hərflərindən sonra, uzatma hərflərimizdən sonra həmzə, yəni əlif gələrsə və hər ikisi də eyni kəlmənin içərisində olarsa, 4 əlif miqdarı uzadılaraq oxudulur və məddi muttasil də həmzə hər zaman, həmişə qısa əlif şəklində, yəni bu şəkildə yazılır. İndi misallarımızdan daha aydın olacaq nə demək istədiyimiz. Birinci misalımıza fikir verək. Cim hərfindən sonra hərəkəsiz bir əlif var. Hərəkəsiz əlif öyrənmişdik məddi təbii dərsində ki, özündən əvvəlki fəthəsi olan hərfi uzadırdı. Bu uzatmadan sonra, adi bu bir hərəkə uzatmadan sonra hərəkəli əlif gələrsə, bu zaman hərəkəli əlif o uzatmanı, bir hərəkəli bir hərf uzatma miqdarını 4-ə qaldırır. Yəni, burada səbəbi mədd, yəni hərfi uzatmaq səbəbinə, uzatmağa səbəb olan bu sonra gələn hərəkəli əlifdir. Yəni, burada hərəkəli əlifin yerinə hər hansı başqa bir hərf olsa, məsəl üçün, bə hərfi olsa, biz bunu cəbə bir hərəkə uzadaraq oxuyacaq. Cəbə, cəmə, cəvə, məsəl üçün, hər hansı bir hərf olsa. Amma əlif olanda əlifdən təsirlənərək uzatma 4-ə qalxır. Bunu da İslam alimlərinin yəni fikirlərinə görə belə bir fikir irəli sürürlər ki, ola bilsin ki, burada uzadarkən əlif hərfi zəif qalacaq. Əlif hərfini bir hərəkə uzadarkən uzatmadan sonra əlif biraz zəif qalar, ona görə biraz uzadılır. Və yaxud da deyilir ki, əlif hərfi burada oxunmaya bilər. Qısa olsa, məsələn, cə deyilsə, cə, cə. Deyəndə biraz sanki əlif oxumur. Amma biraz uzadandan sonra cə, ə, əlif vurğulanır artıq. O əlifin orada olduğu bilinir. Mütləq bu əlifi burada ə deyə vurğulayıb bildirmək lazımdır. Yumşaq keçsək, biz onu düzgün oxumamış oluruq. Və bu uzatmanın məddi muttasil və məddi munfəsil bundan sonra görəcəyimiz məddi munfəsildə belə bir fərq var. Qur'an-ı Kerim əvvəlki dərslərdə də izah etmişdik sizə. Fərqli-fərqli ləhcələrdə oxuna bilir. Ərəb ləhcələri var ki, 10 dənə ləhcə, 10 qiraət üzrə oxunur. Bu qiraət alimlərinin bəziləri fərqli-fərqli görüşlər irəli sürüblər. Məddi muttasil və məddi munfəsilin uzunluq miqdarında. Bəziləri 2 hərəkə uzadılır, bəziləri 3, 4, 5 hərəkə, hətta 6 hərəkə uzadılması lazım olduğunu deyən daha doğrusu alimləri var. Bu elmin, yəni başında olan, Qur'an-ı Kerim elminin başında olan alimlərimiz bu şəkildə deyirlər. Amma bizim oxuduğumuz qiraət və dünyada ən məşhur olan qiraət Asim qiraətidir. Bütün dünyadakı Qur'an-ı Kerimlər də Asim qiraəti üzrə yazılır. Asim qiraətinin həfz rəvayətinə görə bunun miqdarı məddi muttasildə və məddi munfəsildə 4 hərəkədir. Yəni 4 hərəkə olduğunu bilək və orta yolu da 4 hərəkədir. Yəni 4 hərəkə uzatmağımız ən məqsədə uyğunudur. Birinci oxuyacağıq. Cə, ə.
Bu uzunluq miqdarını necə təyin edə bilərik? Bir hərəkə uzatmanı bildik. C, B, C və bir hərəkədir. 4 hərəkə üçün barmağımızla ilk başlarda saya bilərik. Bu qabiliyyət necə deyim? Bizdə artıq tam vərdiş halını alana qədər belə C, E 5-də vururuq. C, E, C, E. Bu şəkildə barmağımızla sayıb 5-ci-də vuraraq 4 hərəkə uzatma miqdarını düzgün şəkildə çıxartmış ola bilərik. Sonraki sözümüzə keçirik. Şuhədə, E. Fikir verirsiniz, bütün uzanmalardan sonra hərəkəsiz əlif, üzr istəyirəm, hərəkəli əlif qısa əlif formasında, yəni həmzə formasında yazılır. Niyə? Çünki bunlar bir kəlmədədir. Bir sözün içərisində, uzadılacaq hərfdə, sonra gələn hərəkəli əlifdə, ikisi də bir kəlmədədir. Bunu bilməyin, kəlmələrin bir kəlmədirmi, ayrı kəlmədirmi, bilməyin yolu ərəb dilini bilmək lazımdır. Amma ərəb dilini bilməyənlər üçün, hansı ki Quran-ı Kerim oxuyur, amma ərəb dilini bilmir, onlar üçün ən asan yolu budur ki, uzatma hərfindən sonra qısa əlifi görəndə biləcək məddə muttasıldır. Qısa əlifin yerinə, bunun yerinə uzun əlif, dik əlif görəndə, hərəkəli bir dik əlif görəndə biləcək ki, məddə munfasıldır. Yəni, bunun ayrılmağın ən rahat yolu budur. Şuhədə, ə. Sonraki sözümüz, əvliyə, ə. Əvliyə, ə. Əvliyə, ə. Sonra, ləv şəə, ə. Ləv şəə, ləv şəə, ə. Mütləq 4 hərəkə uzadır. Keçdik ikinci sətrimizə. Birinci sözümüzə fikir verək. Sufəhə u. Sufəhə u. Sufəhə u. Sonraki sözümüz. Səvə ən. Əlifin üstündə tənvin var. Səvə ən. Səvə ən. Sonraki sözümüz qad cə əkum əkum qad cə əkum və bunu da yenə də xatırladım sizə. Qısa əlif heç vaxt nə sağdan nə soldan heç bir hərfə birləşmir. Sağındakı və solundakı hərfə birləşəcəksə əgər altında bir düz xətt olur, o xəttin üstündə müstəqil yazılır. Hərfləri keçərkən 3-cü dərsimizdə hərəkətlər mövzusunda görmüşdük əlifin ortada yazılış forması. Belə bir xətt olur, üstündə belə həmzə olur. Amma heç vaxt həmzə özü sağdan və soldan başqa hərflərə birləşə bilmir. Qadicə əkum. Sonraki sözümüz. Fikir verin, burada ki, hərflərimizin hamısında məddə təbii əlif idi. Əlif hərfinin hərəkəsi yox idi. İndi məddə təbii vav hərfinə keçdik. Vav hərfinin hərəkəsi yoxdur. Özündən əvvəlki damməsi olan hərfi bir hərəkə uzadacaq. Sonra hərəkəli əlif gəldiyinə görə əlif ona təsir eləyir, uzatma dördə qalxır. Yenə də xatırlayacağım, əlifi yerinə başqa bir hərif olsa, biz bunu bir hərəkə uzadacaq. Bir əlif olduğuna görə hərəkəli dörd hərəkə qaldırırıq, dörd hərəkə uzadırıq. Su, ə, su, ə, su, ə. Keçdik üçüncü sətrimizə. Yəşə, u. Yəşə-u Yəşə-u Sonraki sözümüz Əba-ə Bad hərfi itbəkdir, daha çox qalındır, biraz daha ağız dolusu A hərflərini çıxararkən də biraz da ağzımızı daha yaxşı açırıq ki, hərif daha gözəl çıxsın Əba-ə Əba Sonraki sözümüz Ta-i-ru-kum Buradakı görürsünüz, həmzənin altındakı bu xətt, həmzənin xəttidir, bunu dəli hərfinə bənzətməyin. Əvvəla dəli hərfi sondakı hərflərə birləşə bilmir. Bəndə ki, bunu hərif kimi görməyin. Bu əlifin, yəni bu həmzənin xəttidir. Ta-i-ru-kum Ta-i-ru-kum Sonuncu sözümüz Burada da xatırlayaq, məddi təbii əlifi gördük, məddi təbii vəvi gördük. İndi isə məddi təbii yə, yə hərfinin hərəkəsi olmayanda özündən əvvəlki kəsrəsi olan hərfi bir hərəkə uzadır.
Uzatmadan sonra hərəkəli əlif gəldiyinə görə uzatmağımız 4-ə qalxır. Oxuyuruq. Si ət si ət si ət. Başdan bir daha oxuyuram bir dəfə hər birisini, ondan sonra keçəcəyik məddə münfəsilə. Cə ə şu hədə Əvliyə ə Ləvşə ə Sufəhə u Səvəən Qadicə əkum Su ə Yəşə u Əzə Məddi mütəssil bu qədər. Dediyim kimi, xatırlayaq. Əgər uzatma hərfimizlə hərəkəli əlifimiz eyni kəlmənin içərisində olursa, məddi mütəssil, yəni bitişik mədd olmuş olur və qısa əlif formasında yazılır. İndi məddi münfəsilə keçirik. Məddi münfəsildə isə məddi münfəsil nə deməkdir? Ayrılmış mədd deməkdir. Ayrılmış mədd. Ayrılmış məddədə uzatma işarəmiz, 4 hərəkə uzatma işarəmiz eyni qalır. Sadəcə, hərəkəli uzatmadan sonra gələn hərəkəli əlif, dik əlif bu formada yazılır. Qaydamızı oxuyuruq bir daha. Ayrılmış mədd deməkdir. Məddi müttəsil, məddi təbii, yəni əlif, yə, vav, hərəkəsiz olandakı özüdənindən əvvəlki hərfi uzadır. Yəni, uzatma hərflərindən sonra əlif gələrsə və hər biri ayrı-ayrı kəlmələrdə olarsa, 4 əlif miqdarı uzadılaraq oxudulur. Məddi müttəsildə həmzə Həmişə uzun əlif şəklində yazılır. Yəni, uzun əlif dediyimiz bu. Bu şəkildə yazılır. Fikir verək, burada yə hərfindən sonra hərəkəsiz əlif var. Hərəkəsiz əlif yəni uzadır bir hərəkə. Sonra hərəkəli bir əlif gəlir və bunlar ayrı-ayrı kəlmələrdir. Yə ayrı kəlmədir, əyyühə ayrı kəlmədir. Balaca ayrılıqdan da hiss olunur, yəni ayrı-ayrı kəlmə olduğu. Yəni, yenə də deyirəm, ərəb dili bilməsəniz vacib deyil onu o şəkildə ayırmaya bilərsiniz. Əsas olan uzatmadan sonraki hərəkəli əlifi görəndə biləcəksiniz ki, bu məddi münfəsildir. Yəni, məddi müttəsillə məddi münfəsilin fərqi budur və sürətli oxuyuşlarda, xüsusən namaz oxuyuşlarında məddi münfəsili 2 əlif miqdarı belə, hətta 1 əlif miqdarı belə uzatmağa icazə var. Amma məddi müttəsili mütləq ən azı 2 əlif uzatmaq lazımdır. Və məddi müttəsillə məddi münfəsilin belə bir başqa bir adı var. Məddi müttəsilə vacib mədd deyilir. Məddi münfəsilə caiz mədd deyilir. Yəni, məddi münfəsildə bir hərəkəyə qədər uzatmağımız caizdir. Ola bilər, problem deyil və tez-tez oxuyuşlardan gedir söhbət. Amma məddi müttəsildə ən azı 2 əlif uzatmağımız vacibdir. Yaxşımı? Yəni, bunu mütləq yadınızda saxlayın. Müttəsillə münfəsilin fərqi bundan ibarətdir. Yəni, bu fərqi mütləq bilməliyik. Ona görə də hərəkəli əlifə fikir verəndə görək. Dik əlif, uzun əlif formasında isə münfəsildir, qısa əlif formasında, yəni həmzə belə bu şəkildə tək bu formada yazılırsa, müttəsildir. Münfəsildə heç vaxtı tək yazılmır. Mütləq uzun əlifin üstündə yazılır və yaxud da heç o orada yazılmaya da bilər, sadəcə uzun əlifdə ola bilər. Oxuyuruq, yə, əyyühə, görürsünüz, uzatma miqdarımız eynidir, dəyişmir. Və mə unzilə, xüsusən də yavaş oxuyuşlarda müttəsil və münfəsili eyni miqdarda uzatmaq lazımdır. Və mə unzilə və yaxud da ki, bir haşiyə ilə çıxın, tez-tez oxusaq belə, yan-yana deyək ki, iki dənə məddi müttəsil gəlib, məsələn, və yaxud da məddi münfəsil gəlib. Birini biraz qısa, birini biraz uzun uzatmağa ixtiyarımız yoxdur. Məsəl üçün, hə ulə İki dənə yan-yana məddi müttəsil var. Bunun birini biraz az, birini biraz çox uzatmağa ixtiyarımız yoxdur. Xüsusən də, yəni, bu elmin banisi olan, belə deyək, yəni, bu təcvid elminin Quran-ı Kərim əlifbasının Quran-ı Kərim öyrədiləcək ən böyük alimimiz, ən böyük ustadımız olan İmam Cəzəri, yəni, bu xüsusda xüsusən vurğuluyur ki, uzadılacaq miqdarlar yan-yana gələrsə məddi müttəsil və yaxud da məddi münfəsil, birini az, birini çox uzatmaq olmaz. Onu mütləq yadınızda saxlayın.
وَمَا اُنْزِلَ Buradaki nun hərfidir, bilirik nun hərfi. Zəl olsa özündən sonraki hərfləri birləşməzdir. اُنْزِلَ وَمَا اُنْزِلَ Sonra هَا أَنْتُمْ هَا أَنْتُمْ Görürsünüz, ayrılığı belə baxanda da bilinir. هَا ayrı kəlmədir. أَنْتُمْ ayrı kəlmədir. لَا أَعْبُدُ Ləmin üstündə fəthə var. Ləm hərfi məddə təbiyyidən xatırlayaq. Uzadılarkən, fəthə ilə uzadılarkən xüsusən, mütləq ləm əlif formasında, hərf birləşməsi formasında yazılır. Sonra ələkəli əlif gəldiyinə görə və ayrı-ayrı kəlmələrdə olduğuna görə məddin münfəsil meydana gəlir. Lə əbudu Bir dənə haşiyə çıxaq burada. Əbudu deyərkən bəzən tələbələr görürsünüz. Lə əbudu deyirlər. Aynı qəşəng çıxartmaqdan ötürü. Burada əlifi yeyilər, o şəkildə oxumayaq. Ədə sadə oxuyacaq, boğaz eləmədən. Aynə keçərkən, sükunlu, sakin, aynə keçərkən boğazımızı sıxacaq. Lə ə belə. Lə əbudu, lə əbudu. Keçdik ikinci sətrimizə. Bimə unzilə. Burada və mə unzilə, bu da bimə unzilə. Yəni, rahat da bir-birinə yaxın kəlimələrdir. Bimə unzilə, bimə unzilə. Sonra Yə Ədəmu Əlifin üstündə qısa əlif var. Əlif məqsura. Buna fikir verək. Bir ədə ki, uzadacaq əlifi. Yə Ədəmu Yə Ədəmu Sonraki sözümüz Fi Fə hərfin altında əlif məqsura var. Görürsünüz. Hərəkəsiz Yə var. Və sonra hərəkəli əlif gəldiyinə görə məddi mufasını meydana gəlir. Və dəlin də altında əlif məqsura var. Bunları mütləq fikir verək. Fi əydikum Fi əydikum Fi əydikum Sonra Yədə əbi Yədə əbi Yədə əbi Üçüncü sətrimizə keçdik. Fi əhsəni Hə hərfi sakin boğazdan oxuyacaq. Əhsəni boğazdan oxumağı unutmayaq. Fi əhsəni Fi əhsəni Sonraki sözümüz İnni Nun hərfinin üstündə bir şəddə var. Sonra altında hərəkəsiz bir Nun hərfindən sonra hərəkəsiz bir yə var. Kəsralı olduğuna görə uzanır. Sonra hərəkəli əlif gəldiyinə görə Məddi münfəsil meydana gəlir. Yəni, bunu iki dəfə oxuyacaq və dörd dəfə uzadacaq. İnni əxafu İnni əxafu İnni əxafu Sonraki sözümüz Və mə ərsəlnə Və mə ərsəlnə Burada ra hərfi xatırlayaq demişdik ki, fəthədə və dammədə qalın olur, kəsrədə incə olur. Əgər ra sakin olarsa, sükunlu olarsa, özündən əvvəlki hərfin hərəkəsinə tabi olaraq ondan qalınlıq götürür. Ra-nın xüsusi bir qaydası var belə. İnşallah təcvid dərslərini öyrənəndə keçəcəyik. Burada sadəcə vurulamaq istəyirəm ki, ərsəlnə, ərsəlnə deməyin. Ər deyəndə incə olur, ər deyəndə qalın olur. Ərsəlnə Sondakı nunu uzatmağı da unutmayın. Və mə ərsəlnə Və mə ərsəlnə Sonuncu sözümüz İnnə əqdaynə Yenə əlifdən sonra ayn gəlir. Əlifi sadə, ayni boğazdır. Ə, belə. Ə İnnə əqdaynə İnnə əqdaynə Məddi münfəsidir. Bir daha oxuyum başdan bir dəfə. Yə əyyuhə Və mə unzilə Hə əntum Lə əbudu Bimə unzilə
Ya Adamu fi aydikum yada abi fi ahsani inni akhafu ve ma arsalna inna a'tayna. Madde munfasılda bu kadar. İnşallah buradan şeklini çekip bu şekilde de hazırlaşabilirsiniz. Veya da ki Facebook'dan, Instagram'dan əlaqə saxlayın. Mən sizə bunun PDF formatlarını da göndərirəm. O şekilde de hazırlaşabilirsiniz. 17-ci dərsimizin sonuna geldik. Allah her gününüzü müvəffəq edəsin. Videonu bəyəndinizsə, bəyənmə düyməsini basmağı unutmayın. Paylaşın ki, dostlarınız da görsün. Daha çox insanın Quran-ı Kerim öyrənməsinə vəsil olarsınız. Allah'a emanet olun.